El-Cin, Cinler Suresi Mekke'den azil olmuştur. 28 ayadır. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. Qul uhiye ileyye camea naferu min aljin de mana ki bizim hissetmediğimiz oddan yaranmış erkek ve dişi cinsli Doğub-töryən, dini öhdəçilikləri, ölümləri və dirilmələri olan, savab qazanan və cəzaya uğruyan, cənnətli və cəhənnəmli mövcudlar olan bir dəstə cin bu Qur'anə qulaq asdılar və öz gövlərinə qayıdıb dedilər: Həqiqətən biz qəribə bir Qur'an eşitdik. Kəlamının gözəlliyi, nəzminin dəqiqliyi Ve mezmununun derinliğiyle beşer kelamından oldukça üstündür. Yehdi ile ruşd fa amin Nabi, ve lan nushrik bi Rabbina ahd. O İnsanları haqqa və məqsədə doğru hidayət edir. Beləliklə biz ona iman gətirdik və əsla heç kəsi Rəbbimizə şərik qoşmayacağıq. Bu ayədən başlayaraq 15-ci ayəyə kimi hamısı cinlərin bir-birləri ilə olan söhbətidir. və innahu ta'ana jaddu bina man takhaza sahibatan wala walada və biz iman gətirdik. Rəbbimizin məqamı və əzəməti çox ucadır. O özünə əsla nə bir zövqcə götürmüşdür, nə də bir övlad. və an an <laughs> bizim safihimiz Allah barasında haktan uzak olan söz değirdi ki yuyu onun zövcesi ve evladı vardır <laughs> əllən təqulən insu və cinə allahu kəzibə biz elə cuman edirdik ki nə insan nə də cin əsla allah barəsində yalan danışmaz və <laughs> an

Her hansı bir şeri özlerinden etsinlər, Yahut da kahinli yoluyla bazı haberleri öğrensinler. Bununla da onlar, cinler, bunların, insanların günahını, tüğyanını ve zilletini. Yahut da bunlar onların tüğyan ve üsyanını artırırdılar. وَأَنَّهُمْ وَنُكَمَظَنْتُمْ أَن لَّنْ يَبْعَثَ اللَّهُ أَحَدًا onlar müşrik insanlar da siz cinler cuman ettiğiniz kimi guman ettilər ki əsla Allah bir kəsi məşər üçün peyğəmbərliyə seçməyəcək yaxud heç bir kəsi mead üçündür diriltmeyeceğidir. Ve <laughs> enna lemesnes Sema'a fe vajedna ha muli'at harasan şediden ve şuhuba. Biz göğe kalktık. Və onu güclü nəzarətçilər və şövləli oxlarla dolu gördük. Və annəkunna naqudu minha maqaidan lis-səm'. Tamən Təminiyyən anan yəjidə le şefer rəsdə Biz əvvəllər onun göyün bəzi yerlərində mələklərin sözünü eşitmək üçün oturardıq lakin indi kim qulaq asmış olsa şövləli bir oxun onun pusqusunda durduğunu görər O وأن... an Lanadırri şərrün oridə binə fil ardi əm arad bi marbum rşada biz bilirik ki yer üzündə olanlar üçün şər istənilmişdir yoxsa rəbbi onların doğru yola yönəlmələrini və xeyrini istəmişdir Və annə min səlihûn və min nadûn zəlik kunnə fəqibəda Qur'anə qulaq asmazdan öncə bizdən bir dəstə əməli salih idi bir dəstə isə əməli salih deyildi Biz müxtalif firgeler halındaydık. Biz bildik ki. Əsla Allahı yer üzündə onun məqsədlərinə qarşı çıxmaqla aciz edə bilməyəcək və onun qudratından qaçmaqla əsla onu aciz, zəif edə bilməyəcək. və ənnə ləmmə semənə <Sessizlik> l-huda فَمَنْ يُؤْمِنْ Ve, bir Rabbi, baxan, Ve ki, biz bu hidayet edicini, Kur'an'ı eşittik, ona iman getirdik. Çünkü kim Rabbine iman getirse, ne öz mükafatının, أسكلمسنن ندى هر زلمة أغراماً قرخار وأن من المسلمون ومن القاسطون فمن أسلم فأولئك تحررون Bizden bir deste Allah'ın emrine teslim olanlar ve bir deste de də haftan dönenlerdi. Teslim olanlar tekmül ve hidayet aktarıp tapanlardı. وَأَمَّنِ الْقَاسِقُونَ فَكَانُوا لِجَهَنَمْ حَطَبًا amma haqqdan dönenler şüphesiz onlar cehennemin odunu olacaklar cinlerin sözünün sonu wa allawstakamu ala tariqati la asqaynahum ma'am ghadqa لنفتنهم فيه ومن يعرض عن ذكر ربه يسلكه عذابا صعدا من أباه يولندك شبهسز أير إنس لجن يولده əqida və əməlin düz yolunda sabit qadam olsalar mütləq onlara bolsu maddi və mənəvi bərəkətlər elə sirab edərdik ki onları bununla imtahana çəkək kim öz rəbbini yad etməkdən üz döndərsə Allah onu ona qalib gələn ağır bir əzabad uçara edər və an-nəlməzə Məscidlər Allah'a məxsüstür. İbadət niyyeti ilə olan səcdələr, namaz vaxtları, bütün məscidlər və insanın bədəninin səcdə zamanı yerə dəyən 7 üzvü hamısı ona məxsüstür. Belə isə Allahla birgə heç bir kəsi sitay etmək məqsədi ilə çağırmayın. və annə Lamma qama 'abdu wayad'u kad yakunu 'alayhi libra Allah bəndəsi peyğəmbər Allahı çağırmaq üçün qalxdıqda möminlər və müşriklər Quranın heyrätamiz ayələrini dinləmək üçün az qala hamılıqla onun başına tökülüşələr. <Sessizlik> De, ben ancak öz Rabbimi çağırırım. Və əsla bir kəsi tanrılıq və ibadətdə ona şərik qoşmaram. Kul innillahi amliku kun kubran wa narashaa. Dey, mən sizə nə bir zərər vurmaq ندبر هداية تشاتر قُدْرَتْنَا مالك دَيْلَمْ قل إني لن يجيرني من الله أحد ولن أجد من دونه ملتحدا. ليه؟ Şübhəsiz Allahın müqabilində kimsə əsla mənə pənah verə bilməz və mən də ondan başqa bir sığınacaq əsla taparam. İllə bənə minəllahi və risaləti. Və men yə illa wa rasuluhu fa inna lahu nara jahanna makhalidin fiha abada Mənim vəzifəm yalnız Allah tərəfindən təvhid, cəlal və cəmal məsələlərini çatdırmaq Va onun risaletlərini yetirmək idi. Allah və onun rəsuluna asi olanlar üçün şübhəsiz cəhənnəm əzabı vardır. Onlar orada əbədi qalarlar. Hətta hət, hət. وَاَقُلُ عَبْدًا onlar va dolunduqları şeyi gördükləri zamana qədər sizi zəif və köməksiz hesab edəcəklər. Tezliklə kimin köməkçisinin daha zəif və sayca daha az olduğunu başa düşəcəklər. ul in adri qareibum ma tu'adun am yaj'alu lahu rabbi amma de men bilmiram ki sizə vəd olunan dünya əzabı yaxud qiyamətin qopması yaxındır yoxsa rəbbim onun üçün uzun bir müddət təyin etmişdir Alimul gayb fela yudhir ala gaybi ahada Allah qeybi biləndir və öz qeybinin sirlərindən heç kimə ağah etməz إلا من ارتضى من رسول فإنه يسلك من بين يديه ومن خلفه رصدا Yalnız seçtiği Resuldan, Peygamberlere gönderilen melekten ve insanlara gönderilen Peygamberden başka. Allah onları acah eder. Allah onun önünden varkasından mühafizeci meleklerden ibaret olan gözetçiler gönderer ki meleklerden ve beşerden olan resulları şeytanların azîyetlerinden korusun. Niya <Sessizlik> adam an kad azalur salati rabb behim wa ahata bima ladayhi wa ahsaka kullashyin adada va onların öz Rabbinin risaletlerini peygambərlərə və peyğəmbərlər də insanlara çatdırdığını bilsin və əzəli ilmi həyata keçsin. Allah onlarda olanları öz elmiyle ihtiva etmiştir. O her şeyin sayını bilir.''